Azərbaycanın bodi bildinq üzrə milli komandası İspaniyanın Santa Suzanna şəhərində keçirilən Dünya çempionatında uğurla çıxaş edib. 11 nəfərlə çempionatə yollanan komandanın 5 idmançısı ilk onluğa və üçlü finala yüksəlib. Onlar biri gümüş, ikisi birinci olmaqla 3 medalə sahib olublar. Rəsim Həsənov fiziki əzələ kateqoriyasında gümüş medal, Əli Qurbanlı birinci medal, 100 kq çəki dərəcəsində isə Fuad Qulozadə bürünc medalə sahib olub. 75 ölkənin iştirak etdiyi yarışda yığmamız toplanan xallar üzrə 7-ci pillədə qərarlaşdı. Müsahibim Azərbaycan Bodybuilding və Fitness Federasiyasının prezidenti Raufün Bətaliyev qısa zaman kəsiyində qazanılan bu nailiyyətləri tarixi möcüzəvi nəticə adlandırdığını bildirdi. Nəticə mən çox razıyam. Deməli, təzə addlar möhənnəsləşdi və mən hesab edirəm ki, bizim gələn Avropa çempionatlarına, çempionatə gəlinildi. Biz çox güclü komanda hazırlayacağıq. Mən qəbağaçıdan deyirəm ki, kim özünü yaxşı göstərsə bu yarışda deməli Avropa çempionatına vəsi qalacaq. Hal-hazırda Azərbaycanda harda-sa 15-20 nəfər dünya səviyyəli idmançı fəaliyyət göstərir. Bəzi adamlarda belə fikirlər söylənir ki, təəssüf ki, qızıl olmadı. Deyirəm bilisiz, bu sözü ancaq o adam deyə bilər ki, hansı ki bu yarışı görmədi. Təsəvvür eləyin ki, 1 dərəcə elə söyləyim, 90 dərəcədə 30 nəfər ayrı-ayrı ölkələrdən birinci nömrələr, nömrələr çıxıllar səhnəyə. Və sən hər hansı 10 dəyənin arasında, 10 dəyənin arasında, sən deməli oradan onluğa düşməlisən. Yarın final, yarın finala vəsiqə deməli qazanmalısan. Və ondan sonra mübarizə başlanır, kim finala düşəcək, kim medal alacaq. Onluğa düşmək bu möcüzə deməli nailiyyətdir. Dünya çempionatında zəif ola bilməzsən. Qeyd edək ki, Azərbaycanın bodi bildinq üzrə yığılma komandası Rauf Ün və Təlevin rəhbərliyi ilə cari ilin mayında İspaniyada keçirilən Avropa çempionatında bir qızıl, bir gümüş və iki bürünc olmaqla ölkəmizə 4 medal qazandırmışdı. O bildirdi ki, qazanılan uğurlar idmançı şəhid Muxtar Qasımovun xatirəsinə həsr olunub.